Əziz dostlar, axşamınız xeyir olsun. 2 may Mahmudlardayam və bugün sizə artıq işimizin başındayıq, səfərimiz bitib və bugün sizə gözəl bir mənzil təqdim edəcəm, çox yaxşı qiymətə. Baxın, gördüyünüz bu butik bina var, bir dənə balaca bina var, yeni inşa olunub. Baxın, tam bina hazırdır, artıq yaşayış var. Yeri də tam Mahmudların mərkəzidir, ora Mevlana Qapşağıdır. Zaten sağ tərəfdə bizim ofis yerləşir. Bazara 200-300 metrə, orada Akdeniz Ticaret Mərkəzində 200-300 metrə bazar da oradadır. Dənizə də 600 metrə haradasa məsafə var burdan. Çox yaxşı konumdur, burada təzə yol çəkilib. Ümumiyyətcə bu ərazilər, baxın, hər tərəf yeni binalardır. Yeni Mahmudlar adlanır bura. Adlanacaq, yəni mən elə adlandırıram. Rəsmi adı deyil. Məncə buralar hər yer yeni binalar olduğuna görə yuxarı Mahmudlar və ya yeni Mahmudlar adlandırmaq olar. Və iki otaqlı mənzilimizdir. Aşağıda baxın, idman mərkəzi, idman klubu açılacaq tezlikdə. Özəl spor salonumuz, fitbox adlanan idman salonu açılacaq. Bura maşınları park etmək üçün yerdir. Bina sakinləri maşınlarını burada park edəcək. Binanın infrastrukturası da var. İdman salonu ilə yanaşı mağazalar da olacaq aşağıda. Ümumiyyətcə bu ərazilərdə hər yerdə yeni mağazalar açılır binaların altında, qarşıda, burada hər yer, yəni çox inkişaf eləyəcək. Yəni mən buranı görmüşəm, buralar bomboş ərazilər idi, banan sahələri idi. İndi hal-hazırda şəhər salınıb burada və bu inkişaf davam edir. Ona görə əminliklə deyə bilərik ki, burada hər şey olacaq. Mərhaba. Və buradan içəri daxil oluruq. Binanın girişi buradadır. Qəşəng velosipedləri park etmək üçün yer. Burada yaşıllıq, landşaft zonasıdır. Generator qoyulub. Və bura binanın ana girişidir. Bura binanın girişidir, xol hissəsi. İki dənə lift, biri solda, biri sağda. Buradan aşağıya yol var, oradan da aşağıya yol var. Çünki aşağıda infrastruktura yerləşir. Divarda böyük gözəl rəsimlər asılıb. Və indi buradan aşağıya enirəm. Çünki bu tərəfdə açıq hovuz var. Onu göstərmək istəyirəm sizə. Sonra qapalı infrastruktura olan tərəfə də baxacaq. Baxın, burada yuxarıdan haradasa 15-17 metrlik uzun hovuz var burada. Bu tərəfdə duş. Hovuza girməmişdən qabaq və sonra duşa girmək lazımdır. Və buradan da qapalı infrastrukturanın olduğu hissəyə daxil oluram. Burada VC-lərdir, fitness alətlər qoyulub burada, qəşəng səliqəli ştangalar, qaçış zolaqları. Burada isə sauna və buxar otağı, artıq açmıram, ehtiyac yoxdur. Və buradan yenə də yuxarıya çıxış var, qarşı tərəfdən, onu göstərim sizə. Baxın, buradan yol var, gəlirik, liftlər də birbaşa. Bura enirlər, biri də o tərəfdə, ortada da nərdivan. Nərdivan vasitəsilə yuxarı qalxırsınız. Əziz dostlar, biz mənzilimizin olduğu mərtəbədəyik, ikinci mərtəbədə. Bura xol hissədə çox gözəldir, divarda belə qəşək rəsimlər qoyulub. İki dənə lift, dediyim kimi, biri o tərəfdədir. Mənzillərin 5 dənəsi o tərəfdədir qalır, bir lift. Belə deyək, o mənzillərə daha yaxındır. Baxın, nə qəşəng rəsimlər çəkilib. Bu lift buradakı mənzillərə daha yaxındır. Digər lift isə o tərəfdə qalan mənzillərə daha yaxındır. Mənzilimizin qiyməti çox uyğundur, çox ucuzdur. İndiki qiymətlərlə müqayisədə ən yaxşı qiymət demək olar. İki otaqlı mənzil üçün. İndi mənzilə daxil olub baxacaq. Və hər şeyi sizə orada deyəcəm inşallah.
Yeri gəlmişkən lifti də göstərdim sizə. Qapı hər iki tərəfə açılır. Bağlandı. Deməli, mənzilə daxil oluruq. Yeni sıfır mənzil, yepyeni mənzil, yepyeni bina. Və haradasa 50-55 kvadrat metrlik bir mənzildir. Sağ tərəfimizdə sanuzol qalır. Burada da duş kabini sizə arxa tərəfdədir. Amerikan mətbəx, bütün yeni binalarda olduğu kimi. Və otağı göstərim. Əvvəlcə bu otaq, yataq otağı. Tavanlar çox hündürdür. Qəşəng hündür tavanları var. Bura bizdə yataq otağıdır. Bu isə salona daxil oluruq. Soyuduz üçün yer, paltar yuyan maşın üçün, qaz plitəsi üçün hər şey qəşəng səliqəli şəkildə düzəldilib. Və bu da salonumuz, kondisionerlər üçün yer qoyulub, elektrik sistemi. İndi isə balkona çıxaq. Bəli, balkon böyükdür, çox böyükdür. Çox böyük deyəndə qəşəng, yəni normal ölçüsü var. Buranı bağlasanız daha gözəl olar. Gələcəkdə cam balkon eləmək olar. Mənzərə isə dağlara açılır. Önümüzdə Toros dağlarıdır. Belə əziz dostlar, Mahmudlar tam mərkəz, dənizə 600-700 metr məsafədə, tam mərkəzdə, bazara 200-300 metr məsafədə yeni bina hazırdır. Qiyməti 70.000 avro. Bir az bazarlıq var. 50-55 kvadrat metrli mənzildir. Yəni, qiymət çox uyğundur. Bu mənzilə sahib olmaq istəyənlər təcili mənlə əlaqə saxlasınlar. Mənzil bizdədir, bu mənzilin sahibi olmağa kömək eləyə bilərik. Belə, bununla da sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək sağ olun, var olun.